إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وأصحابه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد. Deməli, qardaşlar, Uca Allahın müvəffəqiyyəti ilə biz ikinci hədisin şərhini oxumağa başlayırıq. İmam Ən-Nəvavi rəhiməllah buyurur ki, Əl-Hədisus-Səni, ikinci hədis. Bu da Ömər radiyallahu anhudan gəlir bu hədisdə. An Ömər radiyallahu anhu aydan qalir. Ömər radiyallahu anhu həmçin deyir ki, Beynəmə nəhnu cülusun ində Rasulillahi sallallahu aleyhi və səlləm zətə yəvmin, إذ طلع علينا رجل شديد بياض الثياب شديد سواد الشعر. Biz deyir bir gün Peygamber sallallahu aleyhi ve sellemin yanında oturmuştuk ve birden bizim yanımıza saçları tünt qara, paltarı da tünt ağ renkli bir kişi geldi. لا يرى عليه أثر السفر ولا يعرفه منا أحد. Nə onun üzərində deyir, bir səfər əlaməti var idi. Səfərdən gələnə oxşamırdı. Nə də bizdən heç kim onu deyir, tanımırdı. Tanımadı. Hətta cələsə ilə nəbi sallallahu aleyhi ve sellem. Gəldi, hətta Peyğəmbər sallallahu aleyhi ve sellem yanında oturdu. Fəəsnədə rükbətəyhi ilə rükbətəyhi. Dizlərini Peyğəmbər sallallahu aleyhi ve sellemin dizlərinə dayadı. Və vədə kəffəyhi alə fəxidəyhi. Və əllərini də budlarının üzərinə qoydu oturandan sonra. Və qal və dedi ki, Yə Muhammed, əxbirni anil İslam. Ey Muhammed, mənə İslam haqqında xəbər ver. Sallallahu aleyhi ve sellem. Fəqalə Rasulullah sallallahu aleyhi ve sellem və Peyğəmbər sallallahu aleyhi ve sellem dedi ki, Əl-İslamu ən təşhədə ən la ilahə illallah və ənnə Muhammedən Rasulullah. وتقيم الصلاة وتؤتي الزكاة وتصوم رمضان وتحج البيت إن استطعت إليه سبيلا. İslam senin Allah'tan başka ibadete layık hak mabudun olmadığına ve Muhammed sallallahu aleyhi ve sellem'in onun resulü olmağına şehadet etmen, namaz kılman, zekat vermen, Ramazan orucunu tutman ve bacararsansa yolunu tutmağı bacararsansa Allah'ın evini həcc etmək. Qalə sadaqt. Sualı verən dedi ki, düz dedin. Fəəcibnə ləhu yəsəlühü və yusaddiqü. Və Ömər radiyallahu anhü deyir ki, biz deyir təəccüb elədik. Həm sual verir, həm də Peyğəmbər sallallahu aleyhi ve sellemin cavabını təsdiqləyir yəni. Qalə sonra deyir ki, fəəxbirni anil iman. Mənə iman haqqında xəbər ver. Qal, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Ən tu'minə billahi və mələikətihi və kutubihi və rusulihi və liyumil əxir və tu'minə bil qadəri xayrihi və şərrihi. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Allaha, mələklərinə, kitablarına, elçilərinə və ahirət gününə, eləcə də qədərin xeyrinə və şərrinə iman etməyindir, deyir. Qal, sadaqt. Yenə deyir ki, doğru dedin, düz dedin. Fəəxbirni anil ihsan. Sonra deyir ki, mənə ihsan haqqında xəbər ver. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Ən tə'budallaha kəənnəkə tərah, fəin ləm təkun tərahu fəinnəhu yaraq. Allahı görürmüşcəsinə ona ibadət etməyindir. Hətta sən onu görməsən də, o səni görür. Sonra deyir ki, Fəəxbirni anil sə'ah. Mənə qiyamət günü haqqında xəbər ver. Qal, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Məl məs'ul ənhə bi-ə'ləmə minəs-səil. Bu haqda, yəni qiyamət saati haqqında sual verilən, sual verəndən daha artıq bir şey bilmir. Yəni, bu haqda mənim məlumatım yoxdur. Sonra deyir ki, Fəəxbirni ən əmərətihə. O zaman mənə o qiyamət saatinin əlamətləri haqqında xəbər ver. Qal, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Ən təlidəl əmətu rabbətəhə. Kəniz, kölə bir qadın öz ağasını doğması. Və ən tərəl xufətəl uratəl aliyyətə riyə əşşəi yətətəvəlunə fil bünyən.
ayağı yalın, yeteri kadar eyninde paltar olmayan, kasıp ve koyun otaran insanların hündür bina tikmekte yarışmaları. Hündür bina tikmekte birbiriyle yarışmaları. ثُمَّ اَنْتَلَقَا فَلَبِثَ مَلِيًّا ثُمَّ قَال. Sonra deyir, o çıxdı getdi. Hemen adam çıxdı getdi ve bir müddet oturduk. Sonra Peygamber sallallahu aleyhi ve sellem dedi ki, Ya Ömer, etedri men isail? Ey Ömer, sual verenin kim olduğunu bildin? Bilirsen mi sual veren kim idi? Qultu Allah ve Resuluhu alem. Dedim ki, Allah ve Resulü daha yaxşı bilir. Qala fe innehu Cibril etakum yuallimukum dinakum. O deyir Cibril idi. Cebrail aleyhisselam. Siz geldi ki size dininizi öğretsin. Ravahu Muslim. Bu hadisi İmam Muslim rahimehullah rivayet eliyib. Deməli kardeşler, bak bu hadis de çok əzəmətli hadislerdendir. Bəzi elm əhli bu hadisi sünnənin anası adlandırıb. Sünnənin anası. Yəni bu müxtəsər olaraq bu hadis gəlir. Sünnənin digər hadisləri, sünnədə gələn digər hadislər bu hadisi şərh eləyir, izahını verir. Necə ki Fatihə Ummul Quran adlanır. Bu hadisə Ummu Sünnə deyirlər, sünnənin anası. Fatihə də Ummul Quran deyilir. Quranın anası. Bütün Quranın mənasını müxtəsər olaraq özündə cəm elədiyinə görə və Quranın digər surələri, ayələri isə onun mənalarını geniş bir şəkildə, təfsilatlı bir şəkildə izah eləyir. Ona görə nə deyib? Bu hədis yəni çox əzəmətli hədis hesab olunur dinimizdə. Deyir, burada Cəbrail əleyhissalam gəldi ki, sizə dininizi öyrətsin. Yəni bu o deməkdir ki, bu hədisdə dinin təliminin təməli var. Yəni əsasları var bu hədisdə. Sonra Şeyx Abdülmüslim Əl-Abbad Hafizəhullah bu hədisin şərhində buyurur ki, bu İmam Müslim Rahimehullahın öz kitabında yazdığı ilk hədisdir. İman kitabı, iman kitabında yazdığı ilk hədisidir. Və bu hədisi də Abdullah ibn Umar öz atasından rivayet edib. Abdullah ibn Umar ibn Al-Khattab radiyallahu anhun. Ömer radiyallahu anhun oğlu. Və bu hədisi rivayet edərkən də bir qissə var, ona əsasən rivayet edib. Kana avvalu men qala fil qadri bil basrati ma'badal juhani. Basrədə deyir, ilk dəfə qədər haqqında deyir danışan ma'badal juhani olub. Bunu kim deyir? Yahya ibn Ya'mur. Deyir ki, Fentalaqtu ana ve Humeyd ibn Abdurrahman el-Himyari hacceyni av mu'temireyn. Menle deyir, Humeyd ibn Abdurrahman el-Himyari hac veya ümre üçün deyir, gettik. Fekulna, lau laqina ahadan min ashabi Rasulullah sallallahu aleyhi ve sellem, fesalnahu amma yakulu haulai fil qadar. Gedende öz özlerine deyirler ki, eğer Peygamber sallallahu aleyhi ve sellemin sahabelerinden kimdense rastlaşsak, ilk rastlaştığımız sahabelerden birinden, bunların yani Ma'badal Cuhani'nin çıkarttığı o kadar bidati hakkında sahabelerden birinden soruşarız. Kimdense rastlaşsak ondan. فَوُفِّقَ لَنَا عَبْدُ اللّٰهِ اِبْنُ عَمَرْ اِبْنِ الْخَطَّابِ دَاخِنَ لِلْمَسْجِدِ. Ve biz deyir, Abdullah ibn Ömer radiyallahu anhuma ilə məhsidin daxilində yani, görüşməyə müvəffəq olduq deyir. Fəktənəftuhu ənə və sahibi. Mən deyir və dostum, onu hər iki tərəfdən onu deyir, yaxınlaşdıq. Birimiz sağ tərəfindən, birimiz də sol tərəfindən. Fədənantu ənə sahibi səyəkilul kələmə iləyə. Mən deyir, düşündüm ki, yoldaşın sözü mənə bıraxmaq istəyir, mənim danışmağımı istəyir. Və mən deyir, dedim, ya Abdurrahman, ey Abdurrahman atası deyir, bizim tərəfdə, yəni İraqda, Bəsrədən gəlirdi axı bunlar, ilk dəfə Bəsrədə çıxıb bu, yəni İraqda deyir, elə insanlar var ki, onlar deyir, Quran oxuyurlar və elmdə dərinləşmiş insanlar, yəni sıravi insanlar deyil və deyir, onlar haqqında, onların vəsifləri haqqında onlara Abdullah ibn Ömer radiyallahu anhına xəbər verdim. Və deyir, dedim ki, ənnəhum yəzumunə ənnə lə qadərə və ənnəl əmrə unuf. Və mən deyir, dedim ki, onlar deyir, qədəri inkar edirlər, qədərin olmadığını deyirlər, işlərin anidən baş verdiyini deyir, iddia edirlər. Unuf nə deməkdir? Yəni, əvvəlcədən bir xəbər olmadan, əvvəlcədən bir bilgi, bir təqdir olmadan anidən baş verən işlər. Yəni, əvvəlcədən bu işlər təqdir edilməyib. Eləcə də qulların qədərləri yazılmayıb yəni. Allahın qüdrəti isə onların deyir, bu əməllərinə nədir? Daxil deyil. Həmçinin bunlar iddia edirdilər ki,
özü öz əməlinin xaliqidir. Özü öz əməlinin yaradıcısıdır. Yəni məxluq deyil. Qulun etdiyi əməllərin məxluq olmadığını iddia edirlər və həmçinin deyirlər ki, əvvəlcədən təqdir edilməyib. Heç kəsin o feil edilmədən qabaq bundan məlumatı yox idi və təqdir də olunmuyor. Anidən baş verir. Və beləcə bunu deməklə onlar Allahdan başqa yaradıcı olduğunu etiqad edirlər. O da insanın özüdür. Yəni ki, insan özü öz feilini yaradıcısıdır. Və deyir, onlar haqqında bu xəbərləri verdim və onların qədəri inkar etdiyini deyir, xəbər verdim. Və burada, qardaşlar, bir neçə dənə hədisin ardının şərhini vermədən bir neçə dənə faydalar var. Onlardan birisi daim sələflərimiz həc və ümrə səfərlərini fürsət bilib elmdən yararlanmaları. Çalışırdılar ki, həc və ümrə səfərlərində elm alsınlar. Alimlərlə rastlaşdıqda onlardan faydalansınlar. Sələflər hətta qarşılarına bir məsələ çıxanda daim məsələni böyük alimlərə qaytarırdılar və onlardan öyrənirdilər. Və Abdullah ibn Umar radiyallahu anhına görür nə deyir? Deyir ki, İzə ləqiyitə ulaikə fəəxbirhum ənni bəriyum minhum və ənnəhum bura'u minni. Əgər deyir, onlarla yenidən rastlaşsan qaydanda, onlara xəbər ver ki, mən onlardan uzağam, onlar da məndən uzaqdılar. وَالَّذِي يَحْلِفُ بِهِ عَبْدُ اللّٰهِ بْنُ عُمَرِ لَوْ أَنَّ لِأَحَدِهِمْ مِثْلَ اُحُدٍ ذَهَبًا فَأَنْفَقَهُ مَا قَبِلَ اللّٰهُ مِنْهُ حَتَّى يُؤْمِنَ بِالْقَدَرِ Abdullah ibn Ömer'in deyir, and içdiyinə and olsun ki, yəni sahabələr də, bilirsiniz qardaşlar, Allahdan başqasına and içmirdilər, Allahdan başqasına and içmək də icazəli deyil. Allaha and olsun ki, yəni, əgər onlardan birinin Uhud dağı boyda deyir qızılı olsa, Uhud da Mədinənin şimalında olan bir dağdır. Mədinəyə gedənlər bunu görmüş olarlar qardaşlar. Böyük bir dağdır. Hansı ki onun yanında Uhud savaşı da olmuşdu. Deyir, o boyda dağı olsa və onu deyir infaq eləsə, xərcləsə, Allaha and olsun ki deyir, qədərə iman etməyincə Allah onlardan bunu qəbul edən deyil. Summa qal. Sonra deyir ki, Həddəsəni Əbi Umar İbnül Xattab. Sonra deyir ki, Abdullah İbn Ömr deyir ki, bu dəlli gətirdi ki, atam Ömər İbnül Xattab radiyallahu anhümə bu hədisi dedi. Və bu az öncə oxuduğumuz hədisidir. Şeyx Abdurazaq Əl-Bədir Hafizəhullah buyurur ki, bu insanlar məhciddə rastlaşırlar Abdullah İbn Ömr radiyallahu anhümə ilə. Yəni, məhcid təhcə ibadət yeri deyil də. Məhcid elm öyrənmək, məhcid zikir yeri, məhcid elm öyrətmək yeridir. Sadəcə, yəni, namaz qılan yer deyil. Məhcid bu işlərin hamısına yəni ki, istifadə olunur. Bunlar məhcidin hikmətləri çoxdur. Və ona görə də deyir, bax, bunu bildiyi üçün bəzi bidət firqələr, necə ki, möhtəzilələrdən deyir, biri öz tələbəsində deyir ki, mənim ki, sənə deyir, öyrətdiklərim var, get məhcidlərin birində deyir, otur, dirəklərinin birinin dibində daim otur. Bir il müddətində mənim sənə öyrətdiklərimi deyir, heç nə danışma. Bir ildən sonra başla mənim sənə deyir, öyrətdiklərimi insanlara danışmağa. Bax, bu da nədir? Yəni, sən bir il artıq gedib bu bidət əhlinə olan biri ilk gündən gəlib o öz bidətini başlasa danışmağa, heç kəs onu qəbul etməyəcək. Çünki bunu birincisi etibar eləməyəcəklər, ikincisi də ki, çıxartdığı yeni bir fikirdir, ona görə ondan qəbul etməyəcək. Amma artıq bir il müləzim olandan sonra məscidə insanlar onu əməli salih, təqva əhli, xeyir əhli olaraq artıq qəbul edirlər. Ondan sonra onun nəsə bir fikri ortaya çıxanda ondan o mötəbər fikir kimi qəbul edirlər. Bax, yəni bu da bidət əhlinin belə deyək ki, hilələrindən biridir qardaşlar. Ona görə bəzən görürsən ki, məsəl üçün, bidət əhlidir, amma zahirdə zahidlik, gözəl əxlaq və s. bu cür şeylər izhar edirlər. Amma içlərindəki eytiqatları fəsaddır. O üzlərindəki sanki səni bir tora cəlb eləməkdən ötürü yalancı bir sifətləridir onların əslində. Bəziləri həqiqətən də ola bilər. Həqiqətən də məsələn ki, müəyyən gözəl əxlaqlara sahib ola bilər. Amma yəni ki, bu onların əsasən nədir? Bu özlərini ibadətə vermələri və s. insanları tora salmaqdan ötürü bir səbəblərdən. Necə ki, Peyğəmbər s.ə.v. xavaricilər haqqında xəbər verir ki, sahabələri deyir ki, siz öz namazınızı, öz ibadətlərinizi onların ibadətlərin yanındır həqir görəsiniz, aşağı görəsiniz. Xavaricilərin. Amma deyir, onların deyir, o əməlləri boğazlarından aşağı keçməyəcək. Yəni ki, o əməllərinin onlara bir faydası olmayacaq. Və bu qədərilikdir bidəti, qardaşlar, sahabələrin zamanında çıxıb.
artık Abdullah ibn Ömer'e bunlar rastlaştıklarına göre Abdullah ibn Ömer'le aynı zamanda olduğunu demez sahabelerin zamanında bu çıkıp. Hansı ki İbn Ömer radiyallahu anh'ın vefatı Hicri 73. ildeydi. Hicri 73'te artık Abdullah ibn Ömer radiyallahu anh'ın vefat edilir. Yani artık bu kaderlerin çıkması bundan önceydi kardeşler. Bundan önce çıkmışlar. Ece de havariciler de sahabelerin zamanında çıkmıştı. Ve burada hemçinin delil var ki tabiinler meselelerde Peygamber sallallahu aleyhi ve sellem eshabına kaydırdılar. Sahabelere kaydırdılar büyük meselelerde. Her hansı bir ihtilaflı meselelerde sahabelere kaydıp onların fikirlerini öğrenirdiler. Ve vacib olan da değil budur. Yani ihtilaflı olan meselelerde elm əhlinə qayıtmaq və ümumən hər zaman elm əhlinə qayıtmaq xüsusilə də belə yəni fitnəli, ixtilaflı məsələlərdə, şərli məsələlərdə elm əhlinə qayıdıb onların bu məsələdəki fikirlərini öyrənmək. Necə ki Allah Subhanahu wa Taala da bizi buna yönəldir. Buyurur ki Allah Azza ve Celle "Fəsəlu əhləz-zikri in kuntum la ta'lamun." Əgər bilmirsinizsə elm əhlindən soruşun. Zikr əhlindən soruşun. Nəhl surəsi 43-cü ayə. Və eyni zamanda bu hədis, bu rəvayət, bu qissə ona dəlalət edir ki, qədəri bidəti, qədərlərin bidəti ən çirkin bidətlərdəndir. Və bunu da biz haradan görürük? İbn Ömər radiyallahu anhmanın məsələyə yanaşmasının şiddətindən. Nə qədər yəni, şiddətli bir şəkildə İbn Ömər radiyallahu anhuma buna etiraz eləyir və o şiddətli yanaşır. Və bu da ona dəlalət edir ki, qədəri bidəti, qədərlərin bidəti ən çirkin bidətlərdəndir, yəni təhlükəli bidətlərdəndir. Və həmçinin dəlillərdən biri də odur ki, əgər müfti hər hansı bir məsələdə alim bir hökm verəndə yanında nə edir? Dəlilini də zikr edir. Çünki bax İbn Ömər radiyallahu anh da nə edir? Birincisi həmən əməldən bəri olduğunu bildirdi, həmən əməlin şərli olduğunu, bidət olduğunu bildirdi və sonra da dəlilini də qeyd elədi. Həmən o Cibril hədisini orada nəql elədi. Və həmçinin bu hədisdə çıxan faydalardan biri odur ki, qardaşlar, mələklər insanların yanına bəşər cismində, bəşər sifətində gəlir. Yəni insan sifətinə düşüb gələ bilirlər və burada da dəlillər çoxdur. Yəni Qurani Kərimdə məsələn Cəbrail əleyhissəlamın Məryəm anamızın yanına insan cildində, insan sifətində gəlməsi var. Və həmçinin mələklərin İbrahim əleyhissəlamın və Lut əleyhissəlamın yanına insan cildində, insan formasında gəlmələri var. Yəni bu da Allahın qüdrəti ilə, Allahın qüdrəti ilə, Allahın izni ilə onlar heyətini, formalarını dəyişə bilirlər. Yəni ki, yaradılış formaları əslində mələklərin insan formasında deyil. Allahın izni ilə, Allahın qüdrəti ilə, Allahın hikməti ilə müəyyən zamanlarda onlar insan formasına düşə bilirlər. Amma öz yaradılış xilqətləri isə necədir? Necə ki, Allah Subhanahu wa Taala Qurani Kərimdə Fatir surəsi 1-ci ayədə xəbər verir, buyurur ki: "Elhamdülillahi fatiris semawati vel ardı" جاعل الملائكة رسلا أولي أجنحة مثنى وثلاث ورباع يزيد في الخلق ما يشاء. Yeri ve semaları yaradan Allah'a hamd olsun. Hansı ki o melekleri 2, 3 ve 4 kanatlı elçiler etmiştir. Ve o xalq etdiklerinden istediğinin sayını artırır. Və burada gördünüz mələklərin həm elçi olması, həm də onların 2, 3, 4 qənətli olaraq yəni yaradılmasından Allah Subhanahu taala xəbər verir. Və həmçinin Sahih Buxari və Müslimdə keçən bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem xəbər verir ki, o Cibrili, yəni Cəbraili Peyğəmbər sallallahu aleyhi ve sellem səmada 600 qənətlə görür. Kamil xilqətində 600 qənətli bir şəkildə səmada Cəbrail əleyhissəlamı görür. Hətta deyir o üfüqü deyir tamamilə bağlamışdı. Baxmayaraq ki bax bu cür əzəmətli məxluqlardır mələklər və Allahın istədiyi zaman Allahın qüdrəti ilə, Allahın izni ilə bəşər, yəni insan formasına da düşüb insanlara görünə bilirlər. Və həmçinin burada hikmətlərdən biri odur ki, faydalardan, ədəblərdən biri odur ki, Cəbrail əleyhissəlamın Peyğəmbər sallallahu aleyhi ve sellemin qarşısında oturması. Burada deyir, elm tələbəsinin ədəblərindən var. O, hədisin sonunda nə deyir? Gəlmişdi ki, sizə dininizi öyrətsin. Və eyni zamanda burada elm tələbəsinin, elm öyrəndiyi şeyxinin, müəlliminin yanında oturmasının bir qaydasını, ədəbini də öyrətmiş o deyir. Bax, onunla
necə ki Peyğəmbər sallallahu əleyhi və səlləm dizləri üstə oturmuşdu, o da gəlir dizləri üstə onun qarşısında oturur və ona yaxın oturur. O qədər yaxın oturur ki, hətta dizləri dizlərinə dayır. Şeyxinə o qədər, yəni yaxın oturur, müəlliminə o qədər yaxın oturur və burada da elm tələbəsinin ədəblərindən var. Və həmçinin ədəblərdən biri odur ki, insan hətta müəyyən bir sualın cavabını özü bilsə belə, necə ki burada Cəbrail əleyhissalam bilirdi, amma niyyətini ixlas edib başqalarını öyrətmək məqsədi ilə bildiyi bir sualı da verə bilər. Necə ki Cəbrail əleyhissalam bu sualların cavabını bilirdi və buna dəlil nədir? Cavab verərsə deyir sadaqt, düz dedin. Yəni bu sualın cavabı əslində daha öncədən var idi, amma burada insanları öyrətmək məqsədilə. Ona görə də məsəl üçün bir tələbənin və yaxud da ki bir sual verən öz şeyxindən bildiyi bir sualı soruşa bilər. Oradakı insanların bu sualın cavabından faydalanması üçün. Məsələn, bir alim gəlir, sən bilirsən ki, sənin qardaşın, sənin yanında olan bir kəs, tutaq ki, filan məsələdə bir müəyyən bilmədiyi bir şey var, sən amma onun cavabını bilirsən. Bildiyin halda şeyxdən bu sualı soruşa bilərsən ki, hətta insanlar bundan faydalansın. Amma burada nəyə diqqət eləmək lazımdır? İxlasa diqqət eləmək lazımdır, niyyətə diqqət eləmək lazımdır ki, sənin niyyətin Allah üçün olmalıdır və insanların elmlənməsi olmalıdır. Yoxsa məsələn özünü bilgin göstərmək üçün və ya məsəl üçün sual verdiyi insanı çətinə salıb özünü izhar eləməkdən ötürü və bu cür fasit niyyətlərlə nə eləməlidir? Olmamalıdır. Və həmçinin təşviş yaratmaqdan ötürü, məsəl üçün baş qarışıqlığı yaratmaq və s. bu cür niyyətlərlə bildiyi bir sualı və s. verməməlidir. Bir dənə doğru bir niyyət var. O da nədir? Həqiqətən insanların öyrənməsini, elmlənməsini istəyir və gözəl bir şəkildə, ədəbə uyğun bir şəkildə sualı verə bilər. Hətta bildiyi halda. Faydalardan biri də budur. Və həmçinin, bax, burada faydalardan biri odur ki, qardaşlar, Peyğəmbər sallallahu əleyhi və səlləm nə dedi hədisin sonunda? Suallara cavab verən Peyğəmbər sallallahu əleyhi və səlləm idi. Amma hədisin sonu deyir ki, bu deyir Cəbrail idi, sizə dininizi öyrətməyə gəlmişdi. Sualı verən Cəbrail əleyhissalam idi. Amma Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, sizə dininizi öyrətməyə gəlmişdi. Buradan da nə fayda çıxır? Yəni, səbəb olaraq Cəbrail əleyhissalam bu elmin öyrənilməsinə, insanlara çatmasına səbəb olmuşdu. Və səbəb olduğu üçün, baxmayaraq ki, cavabı verən, elmi öyrədən Peyğəmbər sallallahu əleyhi və səlləm idi, amma Peyğəmbər sallallahu əleyhi və səlləm öyrətməni Cəbrail əleyhissalama nisbət edir. Çünki o səbəbdir. Və burada faydalar var. Onlardan da biri odur ki, necə ki hədisdə gəlir ki, Ənəs bin Məlik radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu ki, "İnnəd-dəllə aləl-xeyri kəfa'ilihi." Həqiqətən bir xeyrə səbəb olan, səbəbkar olan, vasitə olan o xeyri işləmiş kimidir. Bir xeyir işə səbəb olan o xeyri işləmiş kimidir. Ona görə də məsələn, əgər sən hər hansı bir elmi bir məsələnin ortaya çıxmasına, yayılmasına, insanlara bunun çatmasına səbəb olarsansa, o elmi çatdıranla eyni, yəni savabı sən də əldə etmiş olursan. Məsəl üçün, buna misal, məsəl üçün elm tələbələrinin dərsinə səbəbkar olmaq. Məsəl üçün, Şeyx Abdazaq orada buyurur ki, tutaq ki, sən tələbələrdən birini təşviq edirsən hər hansı bir dərsi keçməyə. Səbəbkar olursan, onu buna təşviq edirsən, təklif edirsən, o da sənin sözünlə tutaq ki, hər hansı bir dərsi təşkil edir. Hər hansı bir, məsəl üçün, kitabı oxuyur və s. faydalandırır insanı. Onunla sən eyni savabı qazanırsan bu məsələdə. Onunla sən, əgər niyyətin düzdürsə, şübhəsiz ki, burada yenə də əsas niyyətdir, sən eləsən savabı qazanırsan. Və eləcə də dərsləri yaymaq, elmi yaymaq da buraya nədir? Qardaşlar, daxildir. Yəni, sən elə bilmə ki, sən mücərrəd olaraq ki, məsəl üçün, hansısa bir elm əhlinin, alimin, şeyxin, elm tələbəsinin elmini yayarsansa, elə düşünmə ki, sadəcə ona sən nəsə yaxşılıq eləmiş olsan. Sən birinci növbədə özvə yaxşılıq eləmiş olsan. Çünki sən elmi yayırsan, və sənin bu yaymağın səbəbinlə insanlar elmə çatır, elmlənir və sənə də bunun əcri var. Və eləcə də kiməsə məsəl üçün hər hansı bir kitab vermək, faydalı bir kitabı hədiyyə eləmək və bu da elmin yayılması səbəbdir. Nə qədər ki o kitabdan oxuyar, faydalanar, Allahın izni ilə sənə bundan nə var?
əcr var. Davamında Şeyx Abdülmüs Sinanabad Hafizullah buyurur ki, Cəbrail Aleyhisselam deyir ki, ya Muhammed, mənə İslam haqqında xəbər ver və Peyğəmbər sallallahu aleyhi ve sellem de ona xəbər verir, deyir ki, İslam Allah'tan başqa ibadata layiq haqq məbudun olmadığına və Muhammed sallallahu aleyhi ve sellem onun rəsul olduğuna şahadet etmək, namaz qılmaq, zəkat vermək, Ramazan orucunu tutmaq və bacardığın halda Allah'ın evini həcc etmək. Və Peyğəmbər sallallahu aleyhi ve sellem ona zahiri olan əməlləri, zahirdə olan əməlləri bildirir. Amma iman haqqında soruşanda daxili olan əməlləri soruşur, batini olan əməlləri, qəlblə bağlı olan əməlləri. İslamla deyir, iman ləfsidir bir yerdə gələrsə, onların mənaları ayrılır. Ləfslər, İslam və iman eyni yerdə gələrsə, mənaları ayrılır. İslam zahiri əməllər, iman daxili əməllərə aid olur. Eyni yerdə gələrsə. Amma yox, əksinə, ayrı ayrılıqda gələrsə, məsələn, ayrılıqda gəlir İslam və ya ayrılıqda gəlir iman. Artıq ikisi də, ikisinin də mənasını özündə cəm edir. Məsələn, əgər iman gəlirsə, ora İslam da daxildir. Elə imana daxildir. Və yaxud da İslam gəlirsə ayrılıqda, oraya İslamın da mənası daxildir, imanın da mənası daxildir. Amma bir yerdə gələrsə, İslam və iman mənaları ayrılır. İslamın mənası zahiri əməllər, imanın mərası isə daxili əməllərdir. Bəzi ayələrdə Allah Subhanahu va Taala bu İslamla imanı ayrı olaraq xəbər vermişdir. Necə ki ayələrin birində Allah Subhanahu va Taala buyurur ki: "Və men yebtəği gayral islam dinən fələn yuqbal minhu və huwa fil axirati minəl xasirin." Kim İslamdan başqa bir din axtararsa, bir din ardınca gedərsə, bu ondan heç vaxt qəbul olunmaz. Və o axirətdə zərər çəkənlərdən olar. Əli İmran surəsi 85-ci ayə. Və burada İslamdan başqa din deyəndə bütün dinlər nəzərə tutulur. İslamdan başqa bütün dinlər. İstər səmavi dinlər olsun və yaxud da ki insanlar tərəfindən uydurulmuş dinlər olsun. İslamdan başqa bütün dinlər buraya daxildir. Kim İslam gələndən sonra İslamdan başqa bir dinin ardınca gedərsə, bu ondan qəbul olunan deyil, əbədən. Və o axirətdə də zərər çəkənlərdən olar. Və burada fikir verdi, sadəcə İslam gəldi. Sadəcə İslam kəlməsi gəldi və burada artıq imanın mənası da buraya daxildir. Burada həm İslam, həm imanın mənası buraya daxildir. Və həmçinin başqa bir ayədə iman tək olaraq gəlir. Məsələn, Allah Azza və Celle buyurur ki, وَمَنْ يَكْفُرْ بِالْا۪يمَانِ فَقَدْ حَبِدَ عَمَلُهُ وَهُوَ فِي الْآخِرَةِ مِنَ الْخَاسِرِينَ Kim imanı inkar edərsə, ayənin ləfzi belədir, kim imanı inkar edərsə, artıq onun əməli puç olar, boşa çıxar və o ahirətdə zərər çəkənlərdən olar, xüsrana uğrayanlardan olar. Bax, burada iman ləfzi gəldi, amma buraya İslam da daxildir. İslamın da mənası, imanın da mənası buraya daxildir. Bu da Maidə surəsi 5-ci ayədir. Və həmçinin Quran-ı kərimdə bəzi ayələr var ki, orada möminlər və müsəlmanlar, yəni İslam və iman kəlməsi bir yerdə gəlmişdir. Və məsələn, ayələrdən biri Əhsab surəsi 35-ci ayə Allah subhanahu teala buyurur ki, həqiqətən müsəlman kişilər və müsəlman qadınlar, mömin kişilər və mömin qadınlar. Bax, müsəlman kişilər və müsəlman qadınlar, mömin kişilər və mömin qadınlar. Burada İslam, İslamla iman ayrıldı. Bədəvilər biz iman gətirdik dedilər. De, siz qəlbən iman gətirmədiniz, ancaq biz müsəlman olduq deyin. İman sizin qəlbinizə hələ daxil olmamışdır. Hucurat surəsi 14-cü ayə. Deməli, belə biz bu ayələrdən görürük ki, imanla İslam kəlməsinin 3 dənə halı var. 1. Tək İslam gəlirsə, buraya iman da daxildir. 2. İman gəlirsə, buraya İslam da daxildir. 3. İmanla İslam bir yerdə gəlir. Bu zaman mənaları ayrılır. İslamın mənası, İslamdan qəsd edilən zahiri əməllər, namaz, oruc, həc, zəkat kimi və imandan qəsd edilən isə nədir? Qəlbə aid əməllər. Allaha, axirət gününə, mələklərə, peyğəmbərlərə, kitablara iman kimi. Buyurur ki, şeyx, burada deyir, ən birinci izah olunan, İslamın şərtlərindən ən birinci izah olunan Lə iləhə illallah Muhammedən Rasulullah sallallahu aleyhi ve sellem şəhadətidir. Qulun dinə, İslama daxil olması üçün lazım olan nədir? Şəhadətdir. Və bu iki şəhadətdir, bir-birinə bağlıdır və eyni zamanda cinlər və insanlar
mütləq bunu yerinə yetirməlidir. Yəni İslam dininə daxil olmaqdan ötürü cinlər və insanlar bu kəlməni yerinə yetirməlidirlər və eyni zamanda bu iki kəlmə ayrılmazdır. Bir-birinə bu iki şəhadət nə deyib? Bağlıdır. Muhammed sallallahu aleyhi ve sellem peygamber olarak gönderilenden etibaren bütün insanlar ve cinler bu iki şahadeti getirmek, kabul etmek mecburiyetindedirler. Ama yok, kim bunlardan birine iman etmezse o cehennem ehlinden olur. Nece ki peygamber sallallahu aleyhi ve sellem hadislerin birinde buyurur ki وَالَّذ۪ي نَفْسُ مُحَمَّدٍ بِيَدِهِ Muhammed'in nefsi elinde olana, Muhammed'in canı elinde olana and olsun ki لا يسمع بي أحد من هذه الأمة يهودي ولا نصراني ثم يموت ولم يؤمن بالذي أرسلت به إلا كان من أصحاب النار. Bu ümmettendir, yani davet olunan ümmetten. Yani ümmet yani iki kısma bölünür kardeşler. Ümmet yani bir var ümmetü da'va, davet olunanlar ümmeti, bir de var ümmetin isticabe. O davete cevap vermişler. Mesela İslam ümmeti davete cevap vermişlerdi. Bir de var ki davet olunan ümmet. Artık buraya bütün ümmetler dahildir. Hatta Yahudi, Nesrani, insi ve cinni hamısı buraya dahil. Yani çünkü bunlar davetin. Onların içerisinden artık kim iman ederse onlar artık İslam ümmetine aitler. Ona göre de burada Peygamber sallallahu aleyhi ve sellem buyurur ki Muhammed'in canı elinde olana and olsun ki benim gelmeyim hakkında, benim hakkımda ister bir Yahudi, ister bir Nasrani haber tutar, ama benim gönderildiğime iman etmeden ölerse o deyir cehennem ehlinden olur. O cehennem ehlinden olur. Yani bu iki şehadet mütlak nedir kardeşler? Birlikte olmalıdır. Birbirinden ayrılmır. İkisinden biri olmazsa şehadet kabul değildir kardeşler. Deməli, La ilahe illallah şehadetini biz necə başa düşürük? Birincisi mənası. La ilahe illallah şehadet olur ki, Allah'dan başqa ibadata layık haq məbud yoxdur. Bak, kamil formada belədir. Eğer məsəl üçün sən desən ki, Allah'dan başqa ilah yoxdur, bu naqis olar. Çünkü Allah'tan başka ibadet olunanların var olduğunu biz bilirik. Bunu inkar edə bilmərik. Allah'tan başka ibadet olunanlar hamısı nədir? İlahlardır. Amma ibadete haqqı olmayan ilahlardır. Batil ilahlardır. Amma bu kəlmənin, La ilahe illallah kəlməsinin gerçək və dolğun mənası nədir? Allah'tan başka ibadete layık haqq məbud yoxdur. Burada iki hissə ayrılır. İnkar və təsdiq. İnkar hissəsi nədir? La ilah. Yoxdur ilah. Təsdiq hissəsi nədir? Allah'tan başqa. Yəni Allah'tan başqa haqq ilah yoxdur. Allah'tan başqa haqq ilah yoxdur. Əgər biz bu şəhadətin birinci hissəsini götürsək, la ilah, ilah yoxdur desək, bu insan nə olur? Ateist olur. Allah'ı inkar etmiş olur. Təsdiqsiz. Təsdiq etməsə. Amma sadəcə təsdiq etsə, sadece təsdiq, Allah'ı təsdiq etsə, amma inkar hissəsini təsdiq eləməsə, la ilah, Allah'tan başqa olanları inkar etməsə, bu adam müşrik olur. Niyə? Çünki Allah'la yanaşı digər ilahların da varlığını qəbul etmiş olur. Ona görə kamil tövhid əhli olmaq üçün bu ikisi mütləq bir cəm olmalıdır. La ilahe illallah. Allah'tan başqa artıq Allah'ı təsdiq edirsən, ispat edirsən. Haqq ilah olduğunu ispat edirsən, digər ilahları isə hamısını inkar edirsən. Allah'tan başqa ibadətə layiq haqq məbud yoxdur. Mütləq ikisi bir yerdə gəlməlidir. İkisindən biri əskik olarsa, şəhadət yarımçıq olur. Yox, ilah, haqq ilahın olmadığını inkar edirsən. Yəni ilahlar var və onlara ibadət də var. Amma onların ibadətə layiq olmadığını sən inkar edirsən. Haqq ilah yoxdur. Allah'tan başka haqq ilah yoxdur. Bir dənə haqq ilah var. O da Allah. Digərlər də ilah adlanır. Daş, ağac, qəbir və s. insanlar nə ibadət etsə də o nədir? O ilah hesab olunur. Yəni məbud, ibadət olunan. Nəyə insan nəyə ibadət edirsə o məbuddur. İbadət olunan. Amma ibadətə haqqı var mı? Yox. Allah'tan başka ibadət olunanların heç birisinin ibadətə haqqı yoxdur. İbadətə haqqı olan məbud, ilah yalnız Allahdır. Və bu haqda bir çox ayələrdə Allah Subhanahu wa Taala açıq aydın bu la ilahe illallahın mənasını yəni buyurur bizlərə. Ayələrin birində Allah Subhanahu wa Taala buyurur ki: "Və qada rabbuka alla ta'budu illa iyyah."
Rəbbin yalnız ona ibadət etməyi buyurmuşdur. Bax, وَقَدَا رَبُّكَ أَلَّا تَعْبُدُوا Rəbbin buyurmuşdur ki, ibadət etmə illə iyyə, ancaq ondan başqa. Yəni, ondan başqasına ibadət etmə. Açıq aydın ayədir. İsra surəsi 23-cü ayə. İnkar və təsdiq. İkisi də var. وَقَدَا رَبُّكَ أَلَّا تَعْبُدُوا إِلَّا اِيَّ Özündən başqa heç bir şeyə ibadət etmə. İllə iyyə təsdiq hissəsidir, ondan başqa. Yəni, bu təsdiq elədi ki, Allaha ibadət et. Amma ondan başqasına ibadət etmə. Həm inkar var, həm təsdiq var. Və o vaxt ki, Peyğəmbər sallallahu aleyhi ve sellem Məkkə müşriklərinə Lə iləhə illallahı dəvət edir, yalnız Allaha ibadətin olmasını onlara dəvət edir, çatdırır, başqalarını isə inkar edir, başqa ilahları. Onlar nə deyirlər? Deyirlər ki, اَجَعَلَ الْاَلِهَةَ اِلَٰهًا وَاحِدًا اِنَّ هَذَا لَشَيْءٌ اُجَعَبٌ Bu qədər ilahları bir ilah mı etdi, deyir. Bu, həqiqətən çox yəni, əcaib, qəribə bir şeydir. Yəni, Məkkə müşriklərin iman etməməsinin səbəbi yəni, budur. Allahı əslində qabul edirdilər. Allahın hətta yaradan olduğunu da qabul edirdilər. Amma problemləri nə idi? İnkar hissəsi onlarda yox idi. Yəni, Allahdan başqa ilahları inkar etmirdilər. Allahı qəbul edirdilər. Allaha da ibadət etdiklərini deyirdilər. Amma Allahdan başqa ilahlara da nə edirdilər? İbadət edirdilər və bunu haqq görürdülər. Lə iləhə illallahın ikinci hissəsi onlarda var idi. Allahı ilah olaraq qəbul edirdilər. Amma lə iləh, yəni Allahdan başqa haqq məbud yoxdur, o hissəsini qəbul etmirdilər. Hətta açıq aydın Peyğəmbər sallallahu əleyhi və səlləm onlara lə iləhə illallahı dəvət edəndə bunu inkar elədilər. Deyirlər ki, bu qədər ilahları bir ilahla mı əvəz edir? Bu deyir, çox əcaib işdir. Qəbul etmədilər. Və ona görə də iman etmiş hesab olunmadılar. Və necə ki Allah subhanahu təala başqa bir ayədə Nisa surəsi 36-cı ayəsində də buyurur ki, وَعْبُدُ اللّٰهَ وَلَا تُشِكُوا بِهِ شَيْئًا Bax, Allah'a ibadet edin, ona hiçbir şeyi şərik qoşmayın. وَعْبُدُ اللّٰهَ Allah'a ibadet edin, əmirdir və təsdiq forması. وَلَا تُشِكُوا بِهِ شَيْئًا Və ona hiçbir şeyi şərik qoşmayın. Yəni, o digər ilahların hamısını neysən, inkar edirsən və tərk edirsən. Və bu da olur sənin həqiqi lə iləhə illallahın təsdiqi. Və sonra gəlir Muhammədən Rasulullah şəhadəti. Birinci tərəf, lə iləhə illallah. Onu qeyd edir. Sonra gəlir Muhammədən Rasulullah sallallahu aleyhi ve sellem şəhadəti. Və burada da bir neçə dənə məna var. Yəni, sən Allahın, Muhammed sallallahu aleyhi ve sellem Allahın rəsulu olduğunu deyirsən. Bunun mənası nədir? Birincisi, bütün sevgilərdən üstün. Birinci sevgidir. Yəni, Muhammed Rasulullahı qəbul edirsən, şəhadə edirsən, sən onu bütün hər bir şeydən çox sevməlisən. Hətta özündən də, valideynlərindən də, övladlarından da və bütün məxluqatın hamısından çox sevməlisən. Allahdan başqa bütün məxluqatdan Muhammed sallallahu aleyhi ve sellemi çox sevməlisən. Bu bir, sevgi. İkinci, itayət məsələsi. Peyğəmbər sallallahu aleyhi ve sellem bütün əmirlərinə itayət etməlisən. Üçüncüsü isə bütün qadağan etdiklərinə nə edəmsə çəkinməlisən. Dördüncüsü isə onun verdiyi xəbərlərin hamısını təsdiq eləməlisən. İstər keçmişə dair xəbərlər olsun, istər gələcəyə dair xəbərləri olsun və yaxud da ki, həmən zamana dair olan xəbərlər olsun. Peyğəmbər sallallahu aleyhi ve sellem xəbər verdiyi qeybə dair xəbərləri nə edəməlisən? Mütləq təsdiq etməlisən. Beşincisi, Allaha ibadət edərkən necə ki Peyğəmbər sallallahu aleyhi ve sellem ibadət eləyib, sırf onun kimi ibadət edirsən. Allaha ibadət edəcəksən, düzdür. Necə ki Peyğəmbər sallallahu aleyhi ve sellem ibadət edib, sırf onun kimi ibadət edirsən. Və Muhammədən Rasulullah sallallahu aleyhi ve sellem şəhadəti, bax bu şey 5 əsas üzərindədir. 5 dənə, əgər sən Muhammədən Rasulullah deyirsənsə, həqiqətən Muhammed Allahın elçisi deyirsənsə, şəhadət gətirsənsə və bu 5 şeyə riayət eləməlisən. Təkrar eləyənə. Ən çox onu sevməlisən, Allahdan sonra ən çox onu sevməlisən. İkincisi, ona itaat etməlisən əmirlərinə. Üçüncüsü, qadağalarından çəkinməlisən. Dördüncüsü, onun xəbərlərini təsdiq eləməlisən. Verdiyi bütün xəbərləri qeybə aid, gələcəyə aid, keçmişə aid və indiki halat Peyğəmbər sallallahu əleyhi və səlləm sağlığına dair xəbərlər, sağ olan vaxtda olan xəbərlər. Bunlar hamısını təsdiq eləməlisən. Beşincisi isə ibadəti sırf onun etdiyi kimi etməlisən. Və ondan sonra gəlir əməldə ixlaslı olmaq və Peyğəmbər sallallahu aleyhi və səlləmə gətirdiklərinə tabi olmaq. Və bu da şəhadətin, lə iləhə illallah, Muhammed Rasulullah şəhadətinin bu da mənası odur. Yəni, lə iləhə illallah ixlas, Muhammed Rasulullah ittiba.
ixlasla və Peyğəmbər sallallahu əleyhi və səlləmə tabi olaraq. Allaha yaxınlaşdıran bütün əməllərdə bu iki şərt mütləq şərtdir. Bütün əməllərdə ixlas və Peyğəmbərə tabiçilik, ixlas və mutabaat. Peyğəmbər sallallahu əleyhi və səlləmə tabi olmasan və Allaha qarşı ixlaslı olmasan. Bu ikisindən biri itərsə, bu ikisindən biri olmazsa əməl qəbul deyil. Necə ki, ayələrin birində Allah Subhanahu wa Taala buyurur ki: "Vaqadimna ila ma amilu min amalin fec'alnahu haba'an mansura." Biz onların etdikləri əməllərə baxdıqdan sonra onları sovrulmuş toz dənəciklərinə döndərdik, çevirdik. Əslində əməl var ortada. Əməl var, amma toz dənəciyinə çöndü, toza çöndü. Niyə? Çünki bu şərtlərdən biri və ya hər ikisi pozulub. Mütləq əməlin qəbul olunması üçün mütləq ikisi də bir yerdə olmalıdır. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm sevməyin əlamətlərindən biri nədir qardaşlar? Necə ki Allah Subhanahu va Taala Quran-ı Kərimdə "Qul in kuntum tuhibbun Allaha fattabi'uni yuhibbukumullah və yaghfir lakum dunubakum." De ki, əgər siz həqiqətən Allahı sevirsinizsə, mənə tabe olun, Allah da sizi sevsin və sizin günahlarınızı bağışlasın. Həqiqətən Allah bağışlayandır və rəhimlidir. Bu da Əl-i İmran surəsi 31-ci ayə. Allah Subhanahu wa Taala ancaq o əməli qəbul edir ki, o Allah rızası üçün, Allahın üzü xatirinə ixlasla edib. Necə ki, qudsi hədislərin birində Peyğəmbər sallallahu əleyhi və səlləm xəbər verir ki, Allah azza və cəllə belə buyurdu: "Ənə ağna əş-şuraka anəş-şirk. Mən amil amalan əşraka fihi ma'i ghayri taraktuhu və şirkahu." Mənim bir şəriklərə ehtiyacım yoxdur. Heç bir şərikə ehtiyacım yoxdur. Kim bir əməl edər və o əməlində mənə kimisə bir şey, başqa bir şey şərik qoşarsa, mən onu da, onun qoşduğu şirki də tərk edərəm. Başı başına buraxaram, yəni ondan qəbul etmərəm. Deməli, əməldə ittiba tərk olunarsa əməl qəbul deyil. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləmə tabiçilik tərk olunarsa, əskik olarsa əməl qəbul deyil və ya xud da ki ixlas tərk olunarsa əməl qəbul deyil. Buna da dair bir çox hədislər var. Necə ki Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, hədislərin birində: "Mən əhdəsə fi əmrinə hədə mə leysə minhu fəhuvə radd." Kim bizim bu işimizdə bizim əmrimiz olmayan bir işi edərsə, o ondan rədd olunar. Bizim bu işimizdə, yəni dinimizdə, işimizdə deyəndə qardaşlar, yəni dinimizdə, kim bizim əmrimiz olmayan bir iş edərsə, bu ondan qəbul olmaz, rədd olunar. Rəval Buxari və Müslim. Və başqa bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Müslimin lafzi ilə: "Mən amil amalan leysa alayhi əmruna fəhuvə radd." Kim bizim əmrimiz olmayan bir işi edərsə, bu ondan qəbul olmaz, rədd olunar. Bax, alimlər bu iki hədisi şərh edərkən deyirlər ki, bu ikinci lafz, ikinci hədis birincindən daha ümumidir. Daha geniş mənalıdır. Bax, fikir verin. Birincidə deyir ki, kim bizim bu işimizdə onda olmayan, bizim əmrimiz olmayan bir işi çıxararsa, bu ondan qəbul olunmaz. Yəni, bu bidəti ilk çıxaran ondan qəbul olmur. Yaxşı, biri deyər ki, bu bidəti mən çıxartmamışam ki. Filan kəs çıxardıb, başqası çıxardıb. Amma mən əməl edirəm Allahdan, əcr umuram buna görə. Bu qəbuldur bunun sözü. Xeyr, niyə? Çünki artıq ikinci hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kim bizim əmrimiz olmayan bir işi edərsə, mən amilə amələn, kim bir əməl edərsə, o əməldə bizim əmrimiz olmazsa, o da rədd olunar, qəbul olmaz. Birinci hədisdə yeni çıxarandan gedir söhbət, təzə bidət çıxarandan, ikincisində isə əməl edəndən gedir. Bu daha genişdir. Artıq fərqi yoxdur. Bu bidəti sən çıxartmasan və ya səndən əvvəl kimsə çıxardıb, yenə də bunu əməl eləmək nədir? Səndən qəbul deyil. Deməli, qardaşlar, bu tabiçilik məsələsi, ixlas və sünnəyə tabiçilik məsələsində insanlar 4 qrupa bölünür. İnsanlar 4 qrupa bölünür. Bunlardan yalnız birinin əməli qəbuldur. Birinci qrupun əməli qəbuldur. Onlar da kimdir? Quran və sünnəyə tabi olan və əməlini ixlasla edən. İxlasla və Peyğəmbərə sallallahu əleyhi və səlləmə tabiçiliklə əməl edən. Bir dənə bunların əməli qəbuldur. Amma geridə 3 qrup var ki, onların əməli onlardan qəbul deyil. İkinci qrup kimdir? Əməli edir, amma ixlassız edir. Sünnəyə uyğun əməl edir, amma ixlassız edir. Bir tərəf yoxdur. Bu əməl ondan qəbul deyil. Üçüncüsü kimdir? Əməli ixlasla edir, amma sünnəyə uyğun etmir. Bidət bir əməl eləyir. Ürəkdən eləyir, Allah üçün eləyir. Amma bidət bir əməl eləyir. Bu da ondan qəbul deyil. Dördüncüsü ən bərbat əməl hansıdır? Həm əməl sünnəyə uyğun deyil, bidətdir,
Elə onu da ixlassız eləyir. Bu da ondan qəbul deyil. Deməli bu üçü, axırıncı üçdə üç əməl qəbul deyil, birinci sadəcə qəbul. Ona görə bir əməlin qəbul olunmasını istəyirsənsə, mütləq və mütləq həm sünnəriyyət eləməlisən, həm də ixlas eləməlisən. Məsələn, bəzən bir bidət əməli eləyən, əlavə uydurulmuş bir əməli eləyən bir adamı görürsən, deyirsən, qardaş, bu əməli eləmə də, bu axı sünnədə gəlməyib. Deyir ki, bunun mənə nə zərəri var ki? Zərəri odur ki, səndən bu qəbul olunmayacaq. Və əlavə olaraq da bidət əməl etdiyin üçün buna görə hətta sən məsuliyyət daşıyacaqsan, günah qazanacaqsan. Zərəri budur. Elə insanlar elə zənn edirlər ki, hətta sünnədə, Quranda gəlməsə belə onu etməkdə fayda ola bilər. Xüsusi çıxarılmış bidətlərdən gedir söhbət məsələn. Burada nədir? Zərəri odur ki, səndən qəbul olunmur, əlavə olaraq da sənə nə var? Onun günahı var. Və sonra deyir, şeyx buyurur ki, İslamın şərtlərindən namaz, zəkat, oruc, həc. Bunları hal-hazırda deyir, şərh eləmirəm. Bu hədisdən sonraki gələn hədisdə Buniyəl İslamu alə xams. İslam 5 əsas üzərində bina edilmişdir. Hədisi gələcək 3-cü hədis olaraq və orada və bu İslamın digər bu şərtləri olan iki əməllər var. Geniş bir şəkildə şərh verəcək. Ona görə burada onu şərh eləmir. Obrisi hədisə saxlayır. Cəbrail əleyhissalamın deməsi ki, sadaqdır. Fəəcibnə ləhu yəsəluhum və yusaddiqu. Deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm sual verir, Peyğəmbər sallallahu əleyhi və səlləm cavab verirsə deyir ki, düz dedin. Doğru dedin. Və deyir biz deyir çox təəccübləndik. Həm sual verir, həm də deyir onu təsdiqləyir. Və burada deyir təəccüb etmənin, yəni təəccüblənməyin səbəbi odur ki, adətən deyir sual verən bu cavabı bilmir. Bilməyib verir də. Sual verən cavabı bilmədiyi üçün artıq burada bu deyəndə ki, doğru dedin, bunlar ona görə təəccüblənirlər ki, həm sual verir, həm də sualın cavabını səndimə bilirmiş əvvəldən və deyir ki, sən doğru dedin. İnşallah bunu, bugün bununla kifayətlənirik. Allahdan dərəm bizə işləyib faydalanadın etsin. Allah subhanahu wa ta'ala bizləri özünü sevib və razı qaldığı bütün xeyir əməllərə müvəffəq etsin. Və subhanəkə Allahumma və bihəmdik və əşhədən lə iləhə illə ənd və əstəğfiruka və ətub ilək.